Sağlan. Nədir? Dəli olmuşsan? Heç başa düşürsən, neynirsən? Mənim ərim var, ailəm var. Mən özgənin arvadıyam, başa düşürsən özgənin. Nazan Dora Burhazqov. Məni niyə gözləmədi? 3 il gözlədim səni. Mən sonra deyirim, davadan sonra. Davadan sonra da gözlədim. Hamı qayıtdı, gəldi. Sağlamı da, şikəsti də bir səndən savayı. Adamı nə qədər gözləyərlər. Buraxmadılar məni. Buraxmadılar. İnanmırsan? İnanıram, inanmıram. İndi nə mənası var? 1 ildir ki, dava qutarıb. Gələ bilmədim.